Tovuzda bazar ticarətçiləri alıcı azlığından narazılıq eləyir. Ona görə yox ki, əhali bazarlıq etmir. Ona görə ki, küçə ticarətçiləri onların qarşısında bir növ sədd çəkiblər. Məsələ burasındadır ki, alıcı bazara çatmamış, yolun kənarlarındakı satıcılardan ehtiyacı olanı alıb, elə oradan da geri qayıdır. Mən bu hal-hazırda indi bazardan gəlirəm. Müəyyən bir şeyi almaq üçün qətiyyən yol tapıb, çığır tapıb bazarın içinə girmək mümkün deyil. Ona görə ki, bazarda satılan hər bir şey küçələrdə, döngələrdə, yeraltı keçidlərinin ətrafında və başqa yerlərdə satılır. Yəni, piştaxtalar tamamilə boş qalır. Ona görə də bunun qarşısını almaq lazımdır. Alıcıların bu narazılığı bazarda işləyən satıcıların lap ürəyindən xəbər verir. Dediklərinə görə Qovlar şəhərində yol qırağındakı qeyri-qanuni küçə ticarəti təkcə yolda tıxacların yaranması, piyada səkilərinin zəbt olunmasına səbəb olmayıb, həm də yaxınlıqdakı bazarda işləyənlərin necə deyərlər bazarını öldürüb. Gəlirik buraya, heç bazarın pulunu çıxarda bilmirik. Ona görə ki, yolların qıraqları doludur hər şeylə. Gəlib, bax, bu gül kimi bazara girəyim yoxdur. Alıcı gəlmir, vallahi gəlmir alıcı. Bax, gör, heç biri ki, heç gəlmir. Baxa, baxa, otururuq, gözləyirik, gözləyirik, çıxır gedirik. Küçə ticarəti imkan vermir ki, o 5 dənə mağazin bizə imkan vermir ki, biz bir çörəyimizi qazanaq aparaq. Gündə biz o çörəyə Allah haqqı möhtacıq. Səbəb odur ki, yolu açdılar, bizə imkan olmadı. Ticaret yoldadır. Yani ki bu gözəl şikillikdə pazarımızı heç nə elədilər. Qoymurlar ki pazara adam da gəlmir. Ham yoldan alıb yoldan da qayıdıb gedir. Küçə ticarəti ilə məşğul olan satıcılar isə vəziyyəti bu cür izah edirlər. Pazarda nə elə hafta o gətirir, satan verir. Satırlar, biz kilo kilo dürüst satırıq. Burada biz başqa iş görmürük. Biz çörək pulu qazanırıq. Heç birdən gəl zad yoxdur. Yaşayış yerimə yaxındır. Yaşayış yerimə yaxındır. Bununla əlaqədar çöldə sahəm var, ona görə burada satırıq. Bəs alıcı tapmaqda bazar mı yaxşıdır? Belə? Bura yaxşıdır, bura. Bazara getməmənin səbəbi budur ki, bazar saatı azdır. Yəni orada yəni vaxt yoxdur da mal satasan, pul qazanasan. Burada da dağ yoldu, böyük uşaq yoldu, kənd sahəmatı sat gəlir. Yəni alver belə olur da, min şükür. Məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyətindən bildirildi ki, mövcud vəziyyətlə bağlı dəfələrlə tədbirlər görülüb, qanunu pozanlar məsuliyyətə cəlb edilib. Bu halın qarşısının alınması istiqamətində aidiyyatı dövlət qurumlarına da rəsmi müraciət ünvanlanıb. Lakin görünən odur ki, hələ ki bu dırnaqarası bazara son qoymaq mümkün olmayıb. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Tovuz.